ən yüksək səviyyədə bizim bütün keçidlərimiz təmir edilsin. Bu sahədə də maarifləndirmə işləri aparılmalıdır. Həm vətəndaşlar arasında, həm də ki, sizin işçiləriniz arasında. Çünki bəzi vətəndaşlar şikayət edirlər, həm yerli vətəndaşlar, həm xarici vətəndaşlar ki, göbutluq göstərilir, hürmətsizlik göstərilir. Bu hallara yol vermək olmaz. Prezident İlham Əliyev 2019-cu ilin yekunlarına dair müşavirədə iştirak edib və nazirlərə bir sıra suallar ünvanlayıb. Ölkə başçısı Samir Şərifov Azərbaycanın xarici borcunun azaldılması haqqında nələrin nəzərdə tutulduğunu soruşub. Xarici borcun azaldılması üçün nə qədər vəsait nəzərdə tutulub? Möhtərəm cənab prezident, sizin tərəfinizdən qəbul edilmiş dövlət borcunun uzun müddətli idarə edilməsi strategiyaya uyğun olaraq müvafiq tədbirlər həyata keçirilməkdədir. Xalq hazırda, deməli, bizim xarici dövlət borcumuz, birbaşa götürdüyümüz xarici dövlət borcumuz 17,2% təşkil edir. Eyni zamanda dövlət qurumlarının Onlar aydındır, yəni 17-12%. Yəni bu il nə qədər vəsait nəzərdə tutulur? Bu il, sadə sual verirəm, sən başlayırsan. 1,7 milyard manat məbləğində. 1,7. Bəli, 1,7 milyard manat məbləğində bizim deməli və hansı dövlət borcumuz səviyyə düşəcək onda? Nəzərdə tuturuq ki, cənab prezident, biz bu il bəzi tədbirlər görsək, əsasən də söhbət nədən gedir? Sizə məruzə olunduğu kimi biz bəzi daha deməli, baxalı borcları daha ucuz borclarla əvəz etmək istəyirik. Bununla əlaqədar bəzi tədbirlər 2019-da da görürük, 20-də də görürük. Biz hesab edirik ki, təxminən bir 1%-ə qədər biz çalışacaq ki, ensin. Çalışın ki, müdaxili məhsuldan. Şübhəsiz ki, müdaxili məhsuldan da bu asılı olacaq. Burada bir məsələ də var, cənab prezident. Onu da, yəni sırf texniki məsələ də olsa, müdaxili məhsulumuz manat ifadəsində, yəni praktiki olaraq burada inflyasiyanın səviyyəsi deflator burada çalışır. Ona görə biz onu dollara keçirəndə orada müəyyən şeylər var. Ona görə yəni bu nisbət baxımından burada çox böyük əhəmiyyətli azalma olmayacaq. Daha sonra prezident gömrük keçid məntəqələri ilə bağlı verdiyi tapşırıqların nə yerdə olması haqqında məlumatları gözdən keçirib. Gömrük keçid məntəqələri ilə bağlı verdiyim tapşırıqlar icra edilir. Çalışın ki, ən yüksək səviyyədə bizim bütün keçidlərimiz təmir edilsin. Bu sahədə də maarifləndirmə işləri aparılmalıdır. Həm vətəndaşlar arasında, həm də ki, sizin işçiləriniz arasında. Çünki bəzi vətəndaşlar şikayət edirlər, həm yerli vətəndaşlar, həm xarici vətəndaşlar ki, göbutluq göstərilir, hürmətsizlik göstərilir. Bu hallara yol vermək olmaz. Hər bir gömrük keçid məntəqəsi, hər bir havalimanı ölkəmizin giriş qapılarıdır. Və hər gələn qonaq ilkin təəssüratı oradan əldə edir. Və Azərbaycan vətəndaşları da çox rahat keçməlidirlər və xarici qonaqlar. Bizim sərhədlərimiz cinayətkarlar üçün, qaçaq malçılar üçün bağlı olmalıdır. Ancaq dostlarımız üçün açıq olmalıdır. Ona görə burada bu tarazlığı təmin etmək üçün daha da fəal işləmək lazımdır. Müşavirədə maraqlı anlar yaşanıb. Sual ünvanlanan Elman Rüstəmov bir anlıq özünü itirərək məruzəsini vərəqdən oxumağa başlayıb. Dollarlaşma ilə bağlı vəziyyət necədir? Çünki bir neçə il bundan əvvəl ardasa dollarda qoyulan əmanətlərin həcmi 80% ötürdü. İndi hal-hazırda vəziyyət necədir? Cənab prezident, dollarlaşma azalmaqda davam edir deməli. Bu daha çox deməli əmanətlərdə deməli. Əmanətlərdə bu üçün birisi əmanətlərdə faiz dərəcələri daha yüksəkdir. Biz kreditlərdə də deməli 3%-ə qədər təxminən əmanətlərdə daha çox 6%-ə qədər deməli görürük ki, dollarlaşma səviyyəsi aşağı düşür. Bu təbii ki, milli valyuta olan manatın faiz nisbəti nə qədərdir indi? Bu günlərisi də təxminən cənab prezident 5 dollar. 55% naqiqən. İcazə versəniz cənab prezident, mən baxardım rəqəmə. 55%-dir. Təxminən 55%. 63%. Yəni manatla, dollar.
Amma tendensiya müsbətdir. 38%-dən cənab prezident, cari ildə 38%-dən 35%-ə düşübdür. Deməli, kreditlərin dollarlaşması, fiziki şəxslərin əmanətlərində isə 62%-dən birdən 54%-ə düşüb. Təxminən 12%-ə qədər düşüb. Ölkə başçısı toplantıda Ermənistan-Azərbaycan məsələsinə də toxunub. Bildirib ki, Ermənistanın baş naziri Nikol Paşinyan etdiyi çıxışlarında daima ölkəsini Azərbaycanla müqayisə edir. Və bir məsələyə də münasibət bildirmək istərdim. Son vaxtlar siz də bunu görürsünüz. Ermənistan baş naziri öz ölkəsinin dırnaqarası uğurları haqqında danışarkən Ermənistanı Azərbaycanla müqayisə edir. Və onun gəldiyi qənaətə görə Ermənistan Azərbaycanı bir çox parametrlər üzrə qabaqlayır. Bəri başdan bildirirəm və bunu sübut etməyə ehtiyac yoxdur ki, belə bir fərziyyənin heç bir əsası yoxdur. Azərbaycan Ermənistanı bütün əsas parametrlər üzrə böyük fərqlə qabaqlayır. Bunu təsdiqləmək üçün sadəcə olaraq bir neçə hadisəni və bir neçə rəqəmi səsləndirmək istərdim. Adam başına düşən ümumi daxili məhsul Azərbaycanda 4800 dollar, Ermənistanda 4500 dollar. Alıcılıq qabiliyyətinə görə adam başına düşən ÜDM Azərbaycanda 18600 dollar, Ermənistanda 11000 dollar. Valyuta ehtiyatları Azərbaycanda 51 milyard dollar, Ermənistanda 2 milyard dollar. Fərq 25 dəfə. Xarici ticarət dövriyyəsi Azərbaycanda 33.6 milyard, Ermənistanda 7.4 milyard dollar, fərq 4.5 dəfə. İxrac Azərbaycan 19.6 milyard, Ermənistan 2.4 milyard, fərq 8.1 dəfə. Minimum pensiyaya görə Azərbaycan MDB-də ikinci yerdədir, Ermənistan 9-cu yerdədir. Minimum pensiyanın alıcılıq qabiliyyətinə görə MDB-də Azərbaycan birinci yerdədir, Ermənistan 10-cu, yəni axırıncı yerdədir. Orta pensiya Azərbaycanda 262 manat, yəni 154 dollar, Ermənistanda 84 dollar. Yoxsulluq səviyyəsi Azərbaycanda 4.8%, Ermənistanda 24%, fərq 5 dəfə. Şəhid ailələrinə və müharibə əhlilərinə 2019-cu ildə Azərbaycanda 934 mənzil verilibdir, Ermənistanda 0. Bütövlükdə Azərbaycanda bu kateqoriyadan olan insanlara 7590 mənzil verilibdir. Ermənistanda bildiyimə görə belə proqram mövcud deyil. Beləliklə, Ermənistan rəhbərliyi növbəti dəfə saxta məlumat əsasında Ermənistanı Azərbaycanla müqayisə etmək istəsə, yaxşı fikirləşsin. Çünki idman dili ilə desək, Azərbaycan ali, Ermənistan isə üçüncü liqadadır və getdikcə bu fərq daha da böyüyəcək. Ermənistanın növbəti yalanlarını ifşa etmək üçün bu müqayisəli təhlili sizə və Azərbaycan xalqına təqdim etdim. Özü də mənim gətirdiyim rəqəmlər həqiqəti əks etdirir. Ermənistanın gətirdiyi rəqəmlər növbəti əfsanədir, növbəti yalandır.